Axşamınız xeyir, hörmətli həmyerlilərimiz, hörmətli azərbaycanlılarımız. Bildiyimiz kimi, Rusiyada yaşayan çoxlu sayda azərbaycanlılar olduğu üçün onların özünə məxsus problemləri olur. Ona görə də biz istəyərdik ki, bizim də Azərbaycanda deputat palatasında bizim özümüzü, səsimizi eşidən bir deputatımız olsun. Yəni, Rusiyada yaşayan azərbaycanlılar bu deputatı seçmə imkanı olsun. Ona görə də biz məsləhət görürük ki, bir neçə Rusiyada yaşayan Azərbaycan diaspora rəhbərləri, yəni ki, Əşrəf Hüseynli, Vasif müəllim, bir çoxları. Biz təklif edirik ki, Fuad Abbasovu deputat seçilməyinə icazə verilsin və bizim də problemlərimiz olanda biz də bilək ki, Rusiyada yaşayan azərbaycanlılar öz problemlərimizi harda həll eləməyi bilək və bizim də səsimizi eşitsin. Çünki Fuad Abbasov eyni zamanda uzun müddət Rusiyada çalışıb və buradakı azərbaycanlıların çoxlu problem olduğunu, yaşadığını da bilir. Və ona görə də bu problemlərin Azərbaycanda olmaması üçün biz deyirik ki, bizim özümüzün deputatı olsun və biz məsləhət görürük ki, Fuad Abbasovun deputat seçilməsinə icazə verilsin.